Gəlir pomidor satan bura. Nə bilim, amma pomidor satan. Yoxsa bu pomidor satan. Kənd Təsərrüfatı Naziri Heydər Əsadov iyunun 19-da İmişliyə səfər edib. O, Xocavənd, Füzuli, Beyləqan rayonlarının sakinləri ilə eləcə də məcburi köçkünlərlə görüşünü açıq qapı adlandırır. Öncəsi mənimlə əlaqə saxlayır. Toxum satanla birləşirlər, tanışırlar, bağlı izi götürür. Mən toxum satan döyürüm. Yiyən daşıyan da döyürüm. Başa çürür ki, cəmiyyətdə istəyirəm. Başa salam ki, ay kişilər. Vətəndaşlar nazirlə görüşdə problemlərini dilə gətiriblər. Kimi məhsul sata bilmədiyindən, kimi toxumsuzluqdan, kimi də pulsuzluqdan cilələnib. Məntədən var, qaxanım var, texnikam var, fəhlən var. Vəşayətə kömək edin. Müqqəni mənliyəm. Vəsait dikmə, layihə kömək olur. İnsana məliş hüquq verin ki, cəsinə sağlıq. O kimisi ki, kredi ünvanı sosial yardım deyil. Kim kasıbdırsa, sənin üstün oğlu idarəsindən müraciət edin, orada ünvanı sosial yardım al. Kredi, imkanın, onu qaytarmaq qabiliyyəti olan insanlara köməkdir ki, sənin imkanın var, bir az mən kömək edirəm, proyektin həyata keçirilir və o proyektdə də baxırsan ki, doğrudan rentabel bir proyektdir, bunu qaytaracaq. Mənim heç nəyim yoxdur, mənim kreditdir. Heç nəyə olmayan da, sənin üstün oğlu idarəsində gitsin. Oradan ünvanlı sosial yardım alsın. Kredi ünvanlı sosial yardım deyil. Nazirlə görüşdən çıxan sahibkarlar bildirirlər ki, onlara güzəşt vədi verilib. Dedi ki, çox qısa bir müddətdə, 5 günə, 10 gün ərzində təzə toxum gətirəcək və gəlib toxumları götürə bilərsiniz. Ha, bu toxum dövlət hesabına olacaq da? Dövlət hesabına gətiriləcəkdir, güzəşli veriləcəkdir. 20-30 min güzəşli kredit lazım ki, şəxsi təsərrüfatımı inkişaf elətdirin. Bəs nazir sizə... Nazir bizə dedi ki, kömək eləyək. Sahibkarlar ümidlənsələr də kredit almağa imkanı çatmayan kəndlilər nazirlə görüşdən çarəsiz dönüblər. Onlara başqa bir nazirliyin, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qapısı göstərilir.